Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Azərbaycanda taxılın tədarükü və satışı ilə məşğul olan Orucoğlu Agro MMC şirkətinin təsisi və direktoru Qulu Orucov cinayət məsuliyyətinə cəlb edilib. Sfera Azın məlumatına görə 1987-ci il təvəllüdlü Qulu Orucov barəsində Cinayət Məcəlləsinin 178-4-cü xüsusilə külli miqdarda dələduzluq maddəsi ilə cinayət işi başlanılıb. Cinayət işi üzrə 3 şirkət və 1 fiziki şəxs zərər çəkmiş şəxs qismində tanınıb. Məlum olub ki, Orucoğlu Agro MMC-nin rəhbəri şirkətlərə müvafiq olaraq 604.000, 190.000 və 57.000 manat, fiziki şəxsə isə 24.000 manat, ümumilikdə 875.000 manat ziyan vurmaqla dələduzluq edib. Bakı Ağır Cinayətlər Məhkəməsinin 1 mart tarixli hökmü ilə Qey Orucova 11 il həbs cəzası verilib. Ona əlavə olaraq 1 il 6 ay vəzifə tutmaq qadağan edilib. Qulu Orucov cəzasını ciddi rejimli müəssisədə çəkəcək.